mən bu gün danışmaya bilməzdim. Çünki sabah dekabrın 23-üdür. Düz 73 il bundan əvvəl 1947-ci il dekabrın 23-ündə o vaxtki SSR rəhbəri Stalin indiki Ermənistan ərazisindən 100 min nəfər soydaşımızın minillər boyu yaşadığı dədəbaba yurdlarından qovulması barədə qərar imzalamışdır. Buqara Ermənistan SSR-dən kolxoçların və digər Azərbaycanlı əhalinin Azərbaycan SSR-inin kəri ərazı ovalığına köçürülməsi haqqında qərar adlanırdı. Amma bu qərar Azərbaycanın tarixi torpaqları olan indiki Ermənistan ərazisinin etnik təmizlənməsi, tamamilə ermənləşdirilməsi istiqamətində atılmış və 1988-ci ildən başlayan fəciətlərimizə yol açmış ədalətsiz bir qərar idi. O vaxt bu departament 3 üç il üçün nəzərdə tutulmuşdu amma 5 il davam elədi. 100 min nəfər insanın köçürülməsi nəzərdə tutulmuşdu, amma 150 min nəfər öz yurt yuvasından qovuldu. O vaxt Zəngəzur, Dərələz, Göyçay, Dərəçiçək, İrəvan kimi dağlıq və dağətəyi bölgələrdən insanları tam fərqli iqlim bölgələrinə, Azərbaycanın aran rayonlarına köçürdülər və həm də əvvəldən heç bir hazırlıq işləri görülmədən bu insanların harada yaşayacağını fikirləşmədən Minlərlə insan qoca, qadın, uşaq istidən qızdırmadan tələf oldu. Ermənlər isə Ermənistandakı hazır Azərbaycanlı evlərinə dolub yaşadılar. Stalinin ölümündən sonra SSRdə öz tarixi ərazilərindən deportasiya edilmiş bütün xalqlar, çeçenlər, inquşlar, ağska türkləri, Qırım tatarları və başqaları tarixi bəraət aldılar. Öz də dedə-baba yurdlarına qayıtmaq hüququ qazandılar. Təkcə Qərbi Azərbaycanla indiki Ermənistan arasından deportasiya yolu ilə soydaşlarımıza tarixi bəraət verilmədi. Bu gün bu insanların tarixi hüququ bərpa olunmalıdır. Bu insanlara bəraət verilməlidir. Bu insanların övladları öz dedə-baba yurdlarına qayıtmaq hüququnu qazanmalıdırlar və bunu istəyirlər. Bu onların hüququdur. Bu gün Ermənistan dövləti ya bu insanların övladlarının geri qayıtmaq hüququnu tanımalıdır. Yada bu insanların övladlarına 70 illik təzminat verməlidir. Bu məsələyə hüquqi-siyasi qiymət verilməsinin təməlini departasiyanın 50 illiyində, 1997-ci il dekabrın 18-də ulu öndər 1948-53-cü illərdə Azərbaycanların Ermənistan SSR ərazisindəki tarix etnik torpaqlarından kütləvi sürətlə deportasiyası haqqında adlı tarixi fərmanı ilə qoydu. Və bu gün biz Ulu Öndərin bu siyasətini davam etdirməli, bu diplomatik və hüquqi siyasətə qiymət verilməsi prosesini başa çatdırmalıyıq. Mənə elə gəlir ki, bu gün bu Azərbaycanın Qarabağ münaqişəsini bir dəfəlik həll etməsi ilə hələ də barışmaq istəməyən bəzi revanşist Ermənistan siyasətlərinə və onların havadarlarına da çox tutarlı cavab olardı. Diqqətinizə görə təşəkkür eləyirəm.